Salam mənim balaca dostlarım. Bir gün alim olmaq istəyən Əsma adlı balaca bir uşaq var idi. O hər şeyi araşdırmağı, öyrənməyi, yeni-yeni kəşflər etməyi çox sevirdi. Axşamlar kitab oxumağı çox xoşlayırdı. Amma bir gün kitab oxuduğu zaman evin işıqları söndü. Otaq çox qaranlıq idi. Kitabımı oxumaq istəyirəm. Amma heç nə görünmür. Axı, işıq hanı? Gözləyin. Mən işığın necə kəşf olunduğunu öyrənmək istəyirəm. Balaca alim zaman maşını ilə çox-çox qədim zamanlara minlərlə ilə əvvələ getdi. O dövrdə insanlar mağaralarda yaşayır, nə od, nə lampa tanıyırdılar. Balaca alim təəccüblə dedi. Vay, hər yer qaranlıqdır. Bu insanlar işıq olmadan axı necə yaşayırlar? Bir gün biri daşla daşı bir-birinə vurdu və qığılcım çıxdı. Qığılcımdan otlara alışdı və budur, od yarandı. İnsanlar təəccübləndi. O vaxtdan bəri insanlar həm odla isinirlər, həm yemək bişirirlər, həm də qaranlıqdan artıq qorxmurlar. Deməli, ilk işıq mənbəyi odu imiş. Amma indi bizdə lampalar var. Aha, görəsən lampaları kim kəşf edib? Balaca alim bu dəfə 1800-cü illərə Amerikaya getdi. O bir alimlə tanış oldu. Bu kişinin adı Thomas Edison idi. Salam, cənab Edison. Siz nə edirsiniz? Salam, balaca dostum. Mən lampanı ixtira etməyə çalışıram ki, insanlar artıq od yandırmadan işıq əldə etsinlər. Edison gecə, gündüz çalışdı, sınaqlar etdi. Uğursuz oldu. Amma o heç vaxt ruhdan düşmədi. Və nəhayət o ilk dəfə elektrik lampasını yandırdı. Lampa yandı və otaq işıqlandı. Vav, bu necə də böyük bir kəşf idi. İnanılmazdır, artıq insanlar gecədə kitab oxuya bilir. Təhlükəsiz şəkildə evlərinin işıqlarını da yandıra bilirlər. Balaca alim öz evinə geri döndü. Otağındakı lampanı yandırdı və budur, hər şey daha aydındır. Balaca alim öz-özünə fikirləşdi. Mən bugün öyrəndim ki, insanlar əvvəlcə odu kəşf ediblər. Sonra isə Thomas Edison elektrik lampasını yaratdı. İndi isə hər yerdə işıq var. Evlərdə, küçələrdə, məktəblərdə, xəstəxanalarda, hətta telefonlarımızda belə işıqlar var. İşıq həyatımızı dəyişdi. Amma unutmamalıyıq ki, bu kəşflərin arxasında dayanan insanlar bunlar üçün çox çalışıb, çoxlu sınaqlar edib və heç vaxt təslim olmayıblar. Mənim balaca dostum, sən də gələcəkdə nələrsə kəşf edə bilərsən. Əgər suallar verib araşdırmağı sevirsənsə, deməli sən də bir balaca alimsən. Kanalımızı izləməyi, bəyənməyi unutmayın. Hələlik!